ki, əlilliyi olan şəxslər üçün ambulator şəraitdə istifadə olunan ən vacib dərman preparatlarının siyasında nəzərdə tutulmuş dərman preparatları Səhiyyə Nazirliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi ilə birgə müəyyən etdikləri siyahıda nəzərdə tutulan dövlət müalicə profilaktika müəssisələrində təşkil edilmiş apsek məntəqələri vasitəsilə təmin olunacaqlar. Qeyd edim ki, əvvəl bu səlahiyyət icbari tibbi sığorta üzrə Dövlət Agentliyində idi.